Ömrünüzün son günü olduğunu bilseydiniz ne ederdiniz? Hepsi salam aleyküm, cümoz mübareç olsun, hayırı bereket, cümoz olsun inşallah. Allah'ın izniyle ömrümün son günü olacağını bilseydim bir an, ancak ben namaz kılardım, Allah'a ibadet ederdim. Allah Teala da inşallah Allah'tan arzım odur ki, secdede olarsam benim canım alsın inşallah. Arzım odur yani, namazdan böyle şey istemezdim. Bir de namaz, namaz isterdim inşallah ki ömrümün son anı da olsa bile yalnız namaz kılardım. Allah razı olsun. Amin. Siz ne ederdiniz ömrünüzün son günü olduğunu bilseydiniz? Bismillahirrahmanirrahim. Salam olsun bütün müminlere inşallah. Biraz düşündürücü sualdı. Hakikaten derinden düşünsek yani biraz da yani geçmişimizi gözümüze almalıyız. Biz necə yaşayırız? Yani sual verene deyir ki mesela elhamdülillah müsəlmanlar yani elə yaşayabilirim. Yani. Təbii ki bilsək ki yani ömrümüzün son günüdür. Yani səcdədən qalxmaq. Yani özümüz üçün, yani başkası üçün yox, sırf özümüz üçün. Yani bilirik de ki, mesela bu dünyaya gelmiş imtihan dünyasıdır. Bu dünyada yani güzel işler görmek lazımdır, savab işler görmek lazımdır, Allah'a xatir, Allah rızası için işler görmek lazımdır. Yani bilə-bilə bəzən yani kənarlaşırıq, ama yani yəqin ki bilsək ki bugün ömrümüzün son günüdür. Yani son nəfəsimizə qədər Allah'a ibadet ediyoruz. Allah razı olsun. Allah sizden razı olsun. Allah razı olsun. Cümleniz mübarek. Ömrünüzün son günü olduğunu bilseydiniz ne ederdiniz? İbadat Allah yolunda necə deyirlər Allah'ın evində əziyyət çəkərdim. Yani işləyərdim necə deyirlər bir əməl çıxarardım üzrə yani. Bəli, bəli, bəli. Allah cümlemizə çok sağ olun, Allah razı olsun. Bütün müsəlmanların cümləsini mübarək edirəm, başta İmam Zaman Ağa olmaqla. Allah hamıya sağlıq nəsib eləsin, cümləniz mübarək olsun, çok sağ olun, Allah razı olsun. Sağ olun. Salamun aleyküm. Yormayasınız. Aleykümselam. Ömrünüzün son günü olduğunu bilseydiniz ne ederdiniz? Ömrümün son gününü bilseydim, belə bir hədislə cavablamaq istəyirəm. İmam Sadiq aleyhisselamın bir sahabəsi olur. İmam ona buyurur ki, bəs ömrüvə son qalıb da, son gün qalıb, bir iki gün qalıb. Bəs sahabəsi buyurur ki, bəs nə eləyim də bu son bir gündə, iki gündə deyir. Bir qrup toplanın, bizim fəzilətlərimizdən danışın. Ən fəzilətçisi odur da, yəni ki. Yəqin ki, mən də indi şiyə qardaşlarımla toplaşardı. Əhl-i Bəyt əleyhissalamın fəzilətlərindən danışardı. Allah razı olsun. Gördüyün iş haqqında məlumat verə bilərsiniz? Gördüyüm iş haqqında, bunlar şəbəkələrdir, bunları biz hazırlayırıq, yapışdırırıq və məsciddə xidmət edirik. Allah köməkiniz olsun. Allah, Allah bütün xidmət edənlərin canı sağ eləsin. Allah köməkiniz sağ olsun. Ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz? Ömrümün son günü olduğunu bilsəydim, biz onsuz da ömrümüzün bir dəfə son günü yaşamışıq müharibədə. Getdi, o biz oraya addım getdik də orada düşünmədik biz geri dönməyi. Biz yəni ölümə ancaq gedirdik və öldürməyə. Ömrümün son günü olduğunu düşünseydim, ne edirdim? Hayat xilas etmək istəyərdim, döyüşdə olsaydım əgər. Və mən yaşamasaydım da hansısa qardaşdan yaşamanı istəyərdim. Allah razı olsun. Ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz? Qəzalarımı qıladım. Oruc qəzalarımı, namazımı qəzalarımı qıladım. Başqa, yəni, olab bitirsəm, başqa şeylər nəsə edərdim. Allah cümləmizi mübarək eləsin, xeyirli olsun, bərəkətli olsun. Allah razı olsun. Sağ olun. Sağ olun. Allah. Ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz?
Valla böyle bir sualdı ki gerek böyle diyeyim de hemen anı gerek yaşayanda da ona karar verebilir. Yani, ağlıma gelen budur ki çalışardım etrafımdakilerden halallık alın. Herkesin boynunda haqqı kalmasın. Yani, kimin kalbine bilerekten bilmerekten deymişəmsə onlardan halallık alardım ki yani, haqqla gitmeyin. Hoppa. Allah sizden de razı olsun. Ömrünüzün son günü olduğunu bilseydiniz ne ederdiniz? İnşallah burada işləyirik biz qardaş. Elə ömrümüzün son günü də olsaydı elə belə ehsanat eləyərdik. Allahın evində işləyərdik inşallah. Allah bizə bunu nəsib qismət eləyib. Sağ olun. Ömrünüzə bir gün qalmış olsaydı nə edərdiniz? Mən çox ehtimal ki insanlardan halallıq alardım. Ən çox. Kimisə haqqına girmişəm, kimisə incitmişəmsə bilmədən. Çox ehtimal onlardan halallıq alardım. Və həmin günü səhərdən axşama qədər ibadətlə məşğul olub Allahı zikr edərdim. Allah razı olsun. Çox sağ olun. Ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz? Ona abidlərə çox sual veriblər bu barədə. Onlar bir cavab veriblər. Beşinə veriblər eyni anda, eyni, hamısı eyni cavabı verib, deyib ki, Allah aqibətimizi xeyir eləsin. İnşallah ki, aqibətimiz xeyirli olar. Bizə çalışarıq ömrümüzün sonuncu gününü elə, aqibətimiz xeyirli kimi dünyadan köçək Allah yolunda. Bacardığımız budur. İnşallah ki, Allah bizi müvəffəq eləyər o günə ki, sonuncu günümüzü elə, ibadət əhli kimi dünyadan köçək. Allah kömək olsun. Hal-hazırda nə iş görürsünüz baba səməsində? Hal-hazırda təmir işləri gedir. İndi içəridə qazıntı işləri gedir. Artıq qumlar çıxır. İnşallah ki təmir içəridə beton işləri gedəcək. Onlar üçün zəmin yaradırıq da, düzəldirik, düz qoş edirik. Allah sizə kömək olsun. Allah razı olsun sizlərdən də cümləmizdə. Ömrünüzə bir gün qalmış olduğunu bilsəydiniz nə edərdiniz? Dua edərdik. Ayağa dua edərdik. Nələxəyə. Şükür edirdik ki, ayaq bizim mehi bağışlasın. Ayaq bizim ayaq bağışlasın bizi. Allah razı olsun, sağ olasın. Ömrünüzə bir gün qalmış olsaydı, nə edərdiniz? Yəqin ki, tövbə edərdik. İbadətlə məşğul olardım. Başqa nələr edərdiniz? O məqama çatmamış hissləri üzə gətirmək çətin olur. Allah razı olsun. Ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz? Son günü bilsəydim, tövbə eləyərdim, Allaha ibadət eləyərdim, namaz qılardım, oruç tutardım. Hal-hazırda məsciddə işçi xidmət göstərirsiniz. Nə iş görürsünüz? Mənim əlimdən o iş gəlir ki, məsələn, məscidin içində torpağı çıxartayım, qardaşlar maliyyə işi görür, başqa işlər görürlər və s. Allah köməkləri olsun. Allah razı olsun. Əlimizdən nə gəlir onu eləyirik. Allah köməkləri olsun. Sağ olun, razı olsun. Ömrünüzə bir gün qalmış olduğunu bilsəydiniz, nə edərdiniz? Salam aleyküm, hamının cüməsi mübarək olsun inşallah. Hər gün elədiklərimi eləyərdim. Allaha ibadətimi eləyərdim. Çalışdığım qədər keçmişdə elədiklərimi eləməzdim. Bugün elədiklərimi hər gün eləyərdim. Allah razı olsun. Təşəkkür edirəm. Salam aleyküm. Cümləniz mübarək olsun. Sağ olun, yaxşı olun. Bir sualımız var idi ki, ömrünüzün son günü olduğunu bilsəydiniz, nə edərdiniz? İlk öncə cümə günüdür, hər birinizi təbrik edirəm. Bizi izləyənləri, səsimizi eşidənləri salamlayıram. Sözümə böyük ariflərdən birinin sözü ilə başlamaq istəyərdim. Əgər sual verirlər ki, ömrün son günü olduğunu bilsəydin, nə edərdin? Qısa təbəssüm edərək cavab verir ki, hər gün nə edirdimsə, onu edərdim. Bu, o mənadadır ki, əgər bir insan ölümün həqiqi olduğunu dərk etmiş olsa və hər an öləcəyini bilmiş olarsa, onun üçün dünən, bugün, sabah sonuncu və ya digər günün fərqi olmamalıdır.
Kur'an-ı Kerim'in Mü'minun Suresinin 99. ayəsi yadıma düşdü. Uca Rəbbimiz buyurur, Əuzü billahi minəşşeytanirracim. Sonuncu Peyğəmbərimizin vasitəsilə buyurur ki, ölüm anında insanlar geri qayıtmasını istəyəcək. Məsələn, görürsən ki, həkimə gedirsən, öləcək xəbərini və yaxud da ağır bir xəstəliyə düçar olduğunu eşidəndə sanki dünya başına çökür. Elə bilirsən, ümumiyyətlə, hər şey bitdi. Biz ölümü son bildiyimiz üçün o psixologiya bizdə formalaşıb. Amma ölüm yeni həyatın başlanğıcıdır kimi qəbul etmiş olsaq və yeni bir həyata qədəm qoyduğumuzu bilmiş olsaq, o zaman ölüm bizim üçün bu qədər qorxulu olmaz. Ayət-i şərifədə belə bir ifadə keçir. İza caa ahaduhumul mavt faqala rabbirciuni. Ölüm anı onlara gəldikdə Allahım bizi geri qaytar deyə söyləyəcəklər. Yəni hər birimiz bu səsimi eşidən hər bir kəs bilir ki, ölüm anında biz yalvaracaq ki, bizi geri qaytar. İmam Əli əleyhissalamın bu ayət-i şərifənin izahında möhtəşəm bir ifadəsi var. Buyurur ki, bəşər, ey Adəm övladı, indi ki, sən eşitdin ölüm anında geri qayıtmağını Allahdan istəyəsən, elə bil ki, sənin ölüm anındır, Allahdan istəmirsən və səni geri qaytarıb və yeni həyat yaşayırsan. Yəni, o anda geri qayıdıb nə edəcəydinsə, elə bil həmin anı indi yaşayırsan və onu indi et deyə. Ona görə ölüm bizim üçün qaçılmazdır, inkar edilməzdir və onun nə zaman gələcəyini də bilmədiyimiz üçün onun sonuncu gününü yaşamağa gözləməyə ehtiyacı yoxdur. Mən Allahımı şahid tuturam ifadəmin səmimiyyətinə ki, bilmirəm, fikrimi bitirəcəm bu qısa çəkilişdə, yoxsa elə ömrüm bitəcək, heç fikrimi bitirə bilməyəcəm. Yəni, ölümə bu qədər mənim etiqadım var. Ona görə bunu səmimiyyətimlə dolu deyirəm. Hər an ölümün baş verəcəyini yəqinim olduğuna görə, o yəqin halı ilə yaşadığıma görə, əgər bugün, belə deyək də, son günü olsaydı, tələm-tələsik nəsə bir iş görəcəyim yoxdur. Yəni ki, elə hər an ona hazır olduğum üçün, indi təbii ki, günahkar insanlarıq, məsum deyilik, amma, məsələn, borc məsələsi olsun, haqqunnas məsələsi olsun, elə bir şey yoxumdur. Yəni, hər an baş verə bilər deyə xətrinə dəydiyim insan, küslü olduğum insan olmayıb, əgər insanlıq halıdır. Olarsa, yerindəcə üzrxahlıq etmişəm ki, sonra ömür vəfa qılmaz, heç üzrxahlıq edə bilmərəm. Ona görə ömrümüzü qısaca olaraq elə yaşamalıyıq ki, elə son gün bildiyimiz gün nəyi edərdiksə, öncəki günlərdə də onu edək. Bunu tövsiyə edərəm öncə özümə və sonra sizlərə. Təşəkkür edirəm bu sosial sorğunuza görə. Allah bu işdə sizi daimi və müvəffəq eləsin ki, hər həftə cümə günü ənənəvi hal olaraq bir sualla insanları həm marifləndirirsiniz, həm də onların fikrini öyrənirsiniz. Allah razı olsun, cüməniz mübarək olsun.